Qarşıdan Ramazan və Novruz bayramları gəlir. Bayram süfrələrinin bolluğu, müxtəlif və zəngin yeməklərlə dolu olması hər birimizin sevincinə səbəb olsa da, bu dövrdə qidalanmaya xüsusi diqqət yetirmək vacibdir. Əks halda bayramdan sonra mədə-bağırsaq sistemi ilə bağlı narahatlıqlar və artıq çəki problemi ilə üz-üzə qala bilərik. Məhz bu səbəbdən Qida Təhlükəsizliyi İnstitutunun eksperti Tutu Zeynalova mövzu ilə bağlı vacib tövsiyələrini bölüşüb. Burada əsas məsələlərdən biri təbii ki, çeşidlərdir ki, çalışaq bir dəfə 3 çeşiddən artıq qida istifadə etməyək. Yeməkdən həmən sonra, dərhal sonra aşırı şirniyyat qəbulu arzu olunan deyil. Çünki biz həzm sistemimizi yükləyəcəyik və daha sonra ciddi problemlər yaşaya bilərik. O ki, qaldı yeməklərin bişirilmə qaydasına. Yaxşı olar ki, yeməkləri yağda qızartmayaq, daha çox sobada, tavada yağsız, buğlama kimi istifadə edək. Bu zaman aşırı yağın istifadəsindən də qaçmış olacağıq. Həmçinin də daha rahat yediklərimizi həzm etmiş olacağıq. Yeməklərə qatdığımız souslara da fikir vermək lazımdır. Belə ki, deyək ki, salat hazırlayırsınızsa, salatları mayonez əvəzi qatıq, zeytun yağı, limon əlavə etsəz daha məqsədə uyğundur. Yeməkdən sonra dərhal uzanmaq olmaz. Yaxşı olar ki, bir 10-15 dəqiqə fiziki aktivliyimiz olsun və şirniyyatları da hamısını bir gündə bir dəfəyə yemək yox, fərqli günlərdə istifadə etsək daha məqsədə uyğundur. Bundan əlavə yaxşı olar ki, yeməkləri yeyəcəyimiz gün bişirək və yeməklər bişirildikdən sonra yeyilsin. Yeyilməyən qismi isə yaxşı olar ki, soyuducuda saxlanılsın, uzun müddət deməli otaq temperaturunda qalmasın. Çünki belə olanda yeməklər tez xarab olur və sonra onların istifadəsi sağlamlığa zərərli ola bilər. Su istifadəsində unutmuruq. Bayram süfrəsində yaxşı olar ki, onsuz da Novruz bayramında çeşid-çeşid şirniyyatlar olduğu üçün yaxşı olar ki, süfrədə içəcəyimiz, qəbul edəcəyimiz maye məhz su olsun. Meyvə şirələrindən, şirin qazlı içkilərdən mümkün qədər uzaq duraq. Yuxu rejimimizə də fikir verək, çünki tətil günlərində iş olmadığı üçün günə gec başlayırıq və gündə məsələn 3-4 dəfə deyil də 2 dəfə qidalansaq, bu zaman yediyimiz şirniyyat da bizə artıq çəki olaraq geri gəlməz, daha az kalori qəbul etmiş olarıq. Həmçinin də həzm sistemimizi yükləməmiş olarıq. Həmçinin də nəzərə alsaq ki, bu il Ramazan ayı, Ramazan bayramı və Novruz bayramı eyni tarixlərə təsadüf edir. Oruç tutanlar da xüsusilə diqqətli olmalıdır və hər kəs yaxşı olar ki, yeməkləri aramla, yaxşı çeynəyərək yesin, sürətlə yeməsin. Çünki beləliklə siz mədə-bağırsaq sisteminizi qorumuş olarsınız. Bayramınız mübarək olsun.